Evdəkilərə salam, xalq artisti Mələk xanım Eyyubovanın ailəsinin özəl gününün sevincini sizinlə paylaşmaq üçün görüşünüzə gəlir. Nəsə sənin üzündə şeytan tükü var. Sənə yox demək olmur. Aytəkin bu əziz gündə bütün ailəni bir ocağa topladı. Allah hər kəsin başını xeyir işə qartsın. Təbriklər səsləndi, arzular dilə gəldi. Xoşbəxt olsun, mənə bu yetər. Əməkdar artistimiz Elnarə Abdullayeva həm xeyir dua verdi, həm də təcrübə topladı. Mən bildim niyə bu günləri Elnarə xanım gəlib, Xədicənin toyuna hazırlaşır, gəlib görüm Mələk xanım təşkilatçılığı necə eləmişdi. Yo, sən də bir şey bilirsən. Yo, bir bildiyim var. Canlı ifalar bu qonaqlığa başqa bir rəng qatdı. Sən də təkcə mənim adıma düşdün, nazəndə sevgilim yadıma düşdün. Və bu həftə bütün gündəmi zəbt edən o möhtəşəm toydan eksklüziv və çox maraqlı görüntülər evdəkilərə salamda. Şənbə günü 18:15-də Xəzərdə.